183. mesele baba. Diyor ki 3 brigadadan birincisi, 3 brigadanın birincisi diğer ikisinin yığdığı mahsulün 33'ten 3'te 1 faizi kadar. İkincisi ise birinci ile üçüncünün yığdıklarının 25 faizi kadar mahsul yığdı. Üçüncü brigada bütün mahsulün neçe faizini yığdı? Demek diyor ki birinci brigada diğer iki brigadanın üçten brigadada birinci brigada diğer iki brigadanın yığdığının 33'ten 3'te 1 faizini, ikinci brigada diğer iki brigadanın yani birinci ve üçüncünün yığdığının 25 faizini yığıp üçüncü brigada bütün mahsulün içi faizini yığar. Her bir brigadanı gel işaretli tutar ki birinci brigada X kadar mahsul yığıb, ikinci brigada Y, üçüncü ise Z kadar mahsul yığıb. Onda şartta deyilir ki birinci brigada diğer ikisinin yığdığının 33 tam 30'da 1 faizini. Yani X, Y üstte ya Z'in 33 tam 30'da 1, 3, 33 tam 3'te 1 faizine beraberdi. Burası 100 beraberdi. 3 tam 33 tam 3'te 1. İkinci brigadanın yığdığı ise Y bölünsün iki diğer birincinin ikincinin yığdığının 25 faizini beraberdi. Böyle bir sistem ve bir de əlavə eləyib ki, bunların üçünün yığdığı məhsul X üstü yer Y üstü yer Z bu bir bütöv məhsulu tamamıyla yığırlar da bunların yığdıkları bir bütöv plan olur. Bire beraber. İndi bu tənliklər sistemini həll edirik. Buradan üçüncü tənlikdən Y üstü yer Z Y üstü yer Z beraber bir olsun X əvəzləməsini birinci tənlikdə qoyaq yerinə Y üstü yaz Z'in yerine 1 çıx X yazsaq alırıq belə bir tənlik. X bölünsün 1 çıx X bərabərdir 33'dan 3'te 1 bölünsün 100. Bu da bərabərdir 3'te 1'e. Buradan X bərabərdir 3X bərabərdir 1 çıx X 4X bərabərdir 1 X de bərabərdir 4'te 1'e. Bu tənliyədən bir də istifadə edirik. İndi x üstə yəni z-i buradan götürürük. X üstə yəni z də bərabərdir 1 çıxılsın y-ə. Bunu da ikinci tənlikdə yerinə qoysaq, x üstə yəni z-i burada qoysaq, alırıq ki y bölünsün 1 çıx y bərabərdir 25 bölünsün 100. Bu da bərabərdir 4-də 1-ə. Buradan 4y bərabərdir 1 çıx y-ə. Y bərabərdir 5-də 1-ə. Deməli x oldu 4-də 1, y oldu 5-də 1. Onda z-i də tapa bilərik ki, burada yerini qoysaq y-i də z-i x-i də z-i y-i də yerini qoysaq z olar 1 çıxılsın 5-də 1 çıx 4-də 1. Bu da bərabərdir orta məxrəc 20 20 çıx 5 çıx 4. Evet, 4. Bu da bərabərdir 20-də 11-ə. Deməli Z oldu 20-də 11. İndi topaq 20-də 11 neçə faiz? Yəni bir bütöv 100 faizdirsə 20-də 11 20-də 11 neçə faizdir? Buradan tənasibdən taparaq X bərabər olar 20-də 11 vurulsun 100. Bu da bərabərdir 110 bölünsün 110 böl 2 beraber 55. Deməli biz x'i aktarırdık. X'i yok. Yani bu x ile işaretledim ben. X ile yok. Burada bunu işaretleyik. Faizin aktarılsa 3. bir kadar z faizini. Deməli 3. bir kadar bütün məhsulun 55 faizini 55 faizini. Cevap 55 faiz. Bütün məhsulun 55 faizini var. Faiz ve tənasibdən davam edirik.
nispet fenası faiz bölümünden 160. misal 2018 test toplusundandı. Malın kıymeti 20 faiz azaldıldıktan sonra yeni kıymeti 25 faiz azalttılar. Malın ilişkin kıymeti neçe faiz azaldı? Yani ilişkin kıymeti birinci 20 faiz azaldılar. 20 faiz azaldığında dolar onda malın hem kıymetinin 80 faizi. Sonra ise bu kıymetin de bu kıymeti 25 faiz azalttılar. Artık bu 80 faizden çıkmalı 80 faizin 25 faizi. 25 bölünsün 100. Bakalım bu neçe faiz eder. Bunu tapak hesaplayalım. Buradan 80 çıkılsın. 8'den 25 200 bölü 10 20 80 çıx 20 bu olar 60. Deməli yeni sonuncu qiyməti olar 60 faiz. Nəticədə 100 faizdən gəlib düşdü 60 faizə. Deməli 40 faiz ucuzlaşma oldu. Qiyməti 40 faiz azaldı. Cavab C bəndi 40 faiz. 163-cü məsələyə baxaq. Əvvəlcə gətirilmiş kartofun qiyməti kartofun 40%-ni, sonra isə qalan hissəsini qalan hissəsinin 30%-ni satdılar. Kartofun neçə faizini satdılar? Əvvəlcə 40%-ni, deməli əvvəl 100% olub 40%-ni satanda qalıb 60%. 40-ın satıblar, qalır 60%. Sonra isə qalan hissənin bu 60%-nin 30%-ni satdılar. Bundan da 60-ın 30%-i. Vur 30 böl 100. Nəticədə nə qədər qalar? Neçə faiz sat? Neçə faizini satdılar? Deməli qalar bu qalığı olacaq. Nəcə 60 çıxılsın. 60 vur 30. 18. 60 çıx 18 bu da olur 42. Deməli 42% 42% qalıb. Neçə faizini satdılar soruşulursa, deməli 100 çıx 42 bərabər olar 58. 58 faizi satılıb. Cavab C bəndi. 164-cü məsələ. Dairənin radiusunu 40% azaltdıqdan sonra onun sahəsi 40% azaltdıqda onun sahəsi neçə faiz azalar? Deməli dairənin sahəsi S bərabər pi r kvadratı ilə üsturu budur. Radius 40% azaldıblar. Əvvəl deyək ki, R idisə, 40% azaldılanda, onda R-in 40% 0.4-dür. 40% azaldılanda onlar 60% qalar da. 60%. Yəni qalar, onlar 0.6R. Sahəsi neçə faiz azalar? Birinci sahəsi PR kvadrat idisə, sonra onlar S2 bərabər olar pi r-in yerinə isə 0.6r. Bu da olar 0.36 pi r kvadratı. Əvvəl pi r kvadratı idi, sonra oldu 0.36 pi r kvadratı. Neçə faiz azalmasını soruşursa bizdən. Deməli bu tutaq pi r kvadratı 100% isə və 0.36 pi r kvadratı neçə faizdir? Tutaq ki x faizdir. Bunu tapaq. X bərabər olar 0.36 vurulsun 100, yəni 36. 36%. Deməli ikinci azalan radius azalandan sonra sahəsi olacaq sahəsi əvvəlkinin 36%-dir. Nə qədər azalır soruşursa, deməli əvvəl 100% idi, indi olub 36, çıx 36 bərabərdir 64%. Deməli 64% azalıb. 166 düzbucaqlının oturacağını 30% azaldıb, yan tərəfini 30% artırdıqda sahəsi neçə faiz azalar? Düzbucaqlının
oturacağını tutak ki oturacak A'dı, yan tarafı ise B'di. Oturacağını 30% artırdığında yan tarafını ise 30% artırdığında. Yok. Düzcağın oturacağın 30% azaldı. Yan tarafını 30% artırdığında. Yani yan tarafı oturacağı evvel A idi. 30% azaldısa onlar 70%. Yan tarafı ise B. Evvel 100% idi. Bunu artırdılar. 30% artırdılar. Oldu 130%. Sahası necə dəyişdi? 70% azalan 30% azalanı 70%'di. Bu deməli 0.07 A'dı. Bu isə 1.3 B olar. Nəticədə dəyişiklik nəticəsində onda sahəsi olar 0.7 vurulsun. 1.3. Bu da bərabər 7 ilə 3 1 2 yadda 0.91. 91 A B olar. İndi tapaq bu 0.91 AB'nin neçə faizidir? Yəni 0.91 bölünsün AB bölünsün AB vurulsun 100. Bu da olur 91. Deməli 91%. Yeni sahəsi olur 91%. Əvvəl 100% idi, indi oldu 91%. Deməli 9% azaldı. Sahə 9% azaldı. Cavab baxaq. Bu idi də. Azaldı. Yan tərəfi artırdı. 9% azaldı. 9% Y bəndi 9% azaldı.